başlayarak Zəfər bayramına qədər əlbəttə hamımız məsciddə, xutbələrimizdə, moizələrimizdə, görüşlərimizdə bu 44 günlük müharibəmizin, qələbəmizin, şanlı günlərimizin ətrafında söhbət eləməliyik. Burada mən deyərdim ki, Şeyh Həzrətləri çox gözəl danışdı, gözəl dedi, şəhidlər, şəhid ailələri, qazilərimiz və bunlarla bərabər çiğin-çiğinə vuruşan qəhrəman övladlarımız da var. Əlbəttə ki, bunlar da yaddan çıxmamalıdır. Hara gedir geçsinlər, mənəvi bir təbliğat, Allahın qoyduğu bir düzgün yolun təbliğatı hər yerdə öndədir. Bu təbliğatda hamının ehtiyac vardır. Ən çətin məqamlarda Allaha üz tutulur. Ən çətin məqamlarda ibadət yerlərinə üz tutulur, oradan dua verilir. Dua istənir və xoş sözlər istənir. Əlbəttə, bu misiya sizin üzərinizə düşür, sizin bölgəmizdəki imanların üzərində düşür ki, bu misiyanı gözəl şəkildə həyata keçirmişsinlər. Xütbələrimizdə daima bu qəhrəmanlıq günlərimizi yad eləməliyik, şəhidlərimizə Allahdan rəhmət diləyib, qazilərimizə şəfa diləməliyik, qəhrəman oğullarımıza da böyük-böyük uğurlar. Çünki tarix keçdikcə də, uzandıqca da bu qəhrəmanlıqlar bəzən unutula bilir. Amma biz unutmamalıyıq. Daim bunu qəlbimizdə sizin təbliğatını saxlamalıyıq ki, gələcək nəsil də öyrənə bilsin, bunları nəzərə ala bilsin. Təəssüflər olsun ki, bu bəyanatımızda da qeyd olunur. Bu gündə nəyən qədər sakitlik, stabillik torpaqlarımıza almışıq. Ancaq düşmən tərəfi öz məkirli fikirlərini yenə də həyata keçirməkdədir. Bu, bizim öz dədə-baba əsli torpaqlarımız özümüzə qaytarılsa da onlar tərəfdən istila olunmuş, əlimizdən alınmış öz torpaqları kimi qələbə verməyə çalışırlar. Biz onların torpağını almış kimi göstərməyə çalışırlar. Bu məqamlarda ikili standartlar da yenə özünü göstərir, həmişə göstərdiyi kimi. Amma şükürlər olsun ki, dünyadakı müsəlman birliyi müəyyən qədər ayrılıb, müəyyən qədər öz birliyini göstərməyə çalışırlar. Və bunu biz 44 günlük müharibədə Şeyh Həzrətlərinin ünvanına gəlmiş məktublarda da gördük. Hətta 44 günlük müharibənin sonluğunda da təşəkkür məktublarının gəlişində də bunu gördük.